bakıp keçirgenden çekir dünyanın çilesin yüreğinde hezin hezin gizlice bir kadın ağlayı dertlerini gizli sakla. Gelmedi Güzar, gelmedi. Kur'an özü gelmek istemedi. Bir de orada kalmak istiyor. Yok, yalan değil. Uşağı mecbur ediblər, onun başını doldurublar. Nuraniye kalsa bir gün de olsun kalmazdı orada. Onu mecbur ediblər. Ah istemirdi, o mene yalvarırdı ki hala koyma mene aparsınlar. Sonra... Sonra ne? Birdenbire ne oldu bilmedim. Özü razılaştı, çıktı getdi onlarla. Sen gerek onun kolundan tutup getirirdin Bilal əmi. Güzar, güya ben ne eləyəcəyimi bilmirəm. Nuranə de uşaq değil. Ben öyle demek istemem. Üzür istedim. Sadece artık Nuranə'nin bura qayıtmağı getkidə çətinləşir. Ha. Belə də olmaz. Bizim əlimizdən başqa iş nə gəlir. Səbir eləmək bacarmız lazımdır. Nuranın da bizim dağılımıza nə yazılıbsa onu. Qismətdən qaçmaq olmaz. Alnımıza ne yazılıb ki, Bilal əmi? Mən bilmirəm üsyan eləyim, bilmirəm ağlayım, bilmirəm gülüm. Bu yaşadıqlarımız nədir, hə? Bu lətafətin həyatı, bu mənim. Qardaşım da orada elə bədbəxt. Bezmişəm, Bilal əmi. Mən buradan baş götürüb qaçmaq istəyirdim. Hər ənənin öz qisməti var, qızım. Elə deməm. Allaha xoş getməz. Mən balaca olanda rəhmətli atam deyirdi ki, şükür eləməyi bacarmaq lazımdır. Allah qədrini bilmədiklərini də əlindən alar. Allah eləməsin, Allah eləməsin bilələ. Bizə ancaq səbr eləmək qalır. Qismətimizdə nə varsa odur. Bunlar hamısı sınavdır. Onlara dözmək lazım. Dözməsən də mükafatını ala bilməzsin. Amma səbr lazım. Hə, qız, nə deyirsən tez ol, tələsirəm, işim var. Bəxş söhbət edirsənsə, mənim vaxtım yoxdur. Yox, mən başqa söz deyəcəm. Anarın yanına getməyi deyirdi, deyir, mən də gedim. Dəlisizsiz. Bir zor qalmışdı, arvat xeylağı gedəsiz. Mən? Hə, mən də onu deyirəm də. Biz bişirək, anarı gözləyək. Bilsə deyə ana nə vaxt gəlir. Mən nə bilim, atamdan soruşardınız da, mən nə bilim. Çünki sənin vecibə də deyil. Ay qız, nə dəxli var, Atam gelib gizlindən əl eləyib. Mənim də indi xəbərim oldu. Hə, maraqlanmırsan axı. Qardaşlar var, qardaş üçün canından da keçir. Deyilə biri anar.
Ama anar olsaydı bir saniye de oturmaz diye bu evde. Mama görsen bacın kızını. Bezdirib emeni. Aksine inemeliyim. Gel bölmenin kabanda yaptın ya. Lazım olsa yatmalısan da. Bəs senin kurtarın bu davanı, kurtar. Görmürsən gəlinini. Gördün? Mən istəsəm bir saniyəyə dağıdaram bu evi. Ona görə də oğluva de anarın iş olmasın. Elbette Bilal əmi. Allah bağlarımıza toxunmasın. Ha. Nadir'le de obyekt meselesini danıştın. Ne dedi? Gözün çekir uşağların ruzusundan. Çekecek. Çok şükür. Çekmeli de. Eğer üründe bir gram Allah kusu varsa çekecek. Eğer yine sizi narahat eləsa, gidip yine danışarım. Siz narahat olmayın. Çok sağ ol Bilal əmi. Allah sizden razı olsun. Bunu da götür. Bu nedir? Bir müddət sizi bəs eləyər. Başka ne ihtiyacınız olsa mənə yenə deyərsiniz. Bilal əmi, ihtiyac yoxdur valla. Küncdə bucaqda pulum var. Yola verəcəm uşaqlar, narahat olmayın siz. Götür. Sən tək deyilsin ki. Uşaqlar da var yanında. Elə bir əlim üstünüzdə olacaq. Çok sağ olun. Allah min əvəzin versin. İnşallah Tural işe girəndən sonra biz sizə yük olmayacaq. Narahat olma. Yaxşı, mən gedim. Salamat qalın. Sağ olun Bilal əmi. Uşaqlardan müğayət ol. Nadir əgər sizi bir dəncitsə, mənə xəbər elə. Yaxşı. Yaxşı, sağ salamat gedin. Salam aparın. Sağ ol. Sağ ol. Bilal baba getdi, qalb eləməyəcək. Getdi, başqa sualın. Görürəm, Nuranə gəlməyib yenə. Bilal babayı da naz elədi. Mən onu da bilirdim da, o gəlməyəcək. Boşuna qatdı zaranı. Hə, gəlmədi. Amma çox sevinmə. Gedib Nadirə qəşən qulağı vurması verib. Ox, ürəyimdən tikan çıxdı. Qoy bilsin ki, başımızın üstündə Bilal var. Pul da o əlindəki. Bilal baba verir. Nədir? İstəyirsən verim sənə, ged öz vəyin başa. İstəyirsən? Nədir ələ salırsan məni? Mən sənə çox yazıq deyiləm ha. Özəki sənə pul zəyət istəyən olmadı. Gör, Bilal baban verdiyi pulla nə olacaq ki? Kes nə istəyirsən elə, kes siz. Danışın içəri. Xoş gəlmisən. Bayaq evdən elə tələsik çıxdın ki, fikrim qalmışdı səndə. Nə? Heç deyirəm ki, Gülzar xala qəşəng doğma büküb. Süfrə hazırlayayım sənə. İstəmirəm, acı dedim. Sənə nə olub? Sən niyə gülürsən? Mənə deyirsən? Səndən başqa adam var otaqda? Nə olur? Xoşuna gəlir? Başa düşmədim, nə gic deyirsən? Öz evimdə güləndə bəyəm səndən icazə almalıyam mən? Sən mənə deyənə qədər ərivin arxasıca düşək. Birdən qapallar, sonra tapmazsın ərivi. Sən düz elədin, Nurana. Bacılar və xalava görə elədin. Onları qorumaq üçün elədin.
üzüldü. Neyinirsən? Görsən, bilirsən. Səhərdən girmişsən otağa, səsin də çıxmır. Öz-özümə danışıram da mən burada. Sənin nənəmi bir hay gördü. Mən sənə gəl dedim, Rəvanə. Bir girirsən, soruşmursan, olar olmaz. Bağışda da bir də olmaz. Mənə bax, niyə babından çıxıb getmədin ki? O boyda kişi sənə görə durub gəlmişdi, bir yalvarmağı qalmışdı. Gedəcəydin axı, niyə fikrimi dəyişdin? Sənə qalmayıb. İstəmədim, getmədim. Səncə, o nə oynaydı çıxardırdın sən? Oqtayın əlindən tutmaq zad. Bir o qalmışdı deyəsən ki, Oqtay dərdindən ölürəm. Niyə elə eləyirdin ki? Rəvanə, sənə qalmayıb. Çıx otaqdan. Aa, nə dedim ki, niyə əsəbləşirsən? Deyirəm, bəlkə bu naz eləməyindən əl çəkəsən, hə? Deyəsən, sən xoşuma gəlir, axı Oqtay ölür sənin üçün. Ona görə özü dağ başına qoymuşsan, hə? Artisti deyilirsən, göki heç xoşuma gəlmir. Rəvanə, çıx otaqdan. Sən bu axmaq sözlərbə qulaq asmaq istəmirəm, çıx. Mənə bax, qışqırma ya. Axmaq da özünsən, bildin? Deyəsən, dilin çıxdı sənin. Yaxşı eləyirəm. Yaxşı eləyirəm, bildin? Çıx otaqdan. Sənin ayağın altı yer almasın, ha? Səni buradan elə itirərəm ki, Oqtay tozumu da tapa bilməz. Məyinən də danışanda, həddübi bil. Sən neynəməyə çalışırsan, hə? Nə istəsən bunu? Səndən söz danışıram mən, mənə qulaq as. O nə hərəkətli Türkanın yanında eləyirsən, hə? Söz deyirəm, sənə? Saymırsan məni? Eşitmirsən sən məni? Telefonu ver. Səmaya, mən səni bura güclə gətirməmişəm. Sən özün istəyib gəlmişsən, düzdür? Düzdür? İndi məndən xoş rəftar gözləmə. Yaxşı, çıx otaqdan işim var. Nə işim var ki, başa düşməyəm? Əynimi dəyişəcəm, çıx otaqdan. İndi sən əynimi dəyişirsən deyə mən başqa otağa getməliyəm? Getmirəm. Onsuz da yetərincə bir yabır eləmişsən məni, başqa otaqda qalıram. Mən niyə başqa otaqda qalmalıyam, hə? Hayda, ilişmiş ya da, hə? Sən niyə bir eləyirsən ki, hə? Bilirsən ki, bura sənə görə gəlmişəm. Belə soyuq rəftar eləməklə nə olacaq ki? Mən istəyirəm münasibətimiz düzəlsin. Biz səninlə ailə kimi yaşayıq. Neysin sən? Nə ailə tutdum sənə, hə? Bir özündən xəbərin var. Neynirsən sən? Nə olub ki mənəm? Mən çox çirkinəm, hə? Yaraşdırmırsan mənə özübə. Mən pis görsənirəm, sənə layiq deyiləm. Ona görə mənə belə rəftar eləyirsən, Bəlkə başqası var, ona görə soyuqsan mənə qarşı. Nə giz-giz danışırsan, nə başqası, hə? Mən oyuncaq oynayıram burada sənin, hə? Səmaya, məni öfsələdən çıxartma. Sən indi mənim yanımdasansa, bacıma görə yanımdasan, bildin? İndi rədd ol otaqdan. Özüm də gedməyə bacarıram. Onsuz da yetərincə bu xarabada məni biyabır eləmsən. Biraz da biyabır olmaram. Zəkrimor derim, onlar da qutarmır. Neynirsən? Dərman içirəm. Görürüm də dərman içirsən. Deyirəm, yəni neynədün? Neynədim? Az danışdığın oğulcuğundan. Danışacağım da. Haçan danışacaqsan? Danış da, dayı. Nə istəyirsiniz məndən? Sən bir yandan, Davud bir yandan. Öz günümü ölürəm. Beş türündə, diyanında danışacağım dedim də. Öldüm həmən danışmaqda nə? Öldüm həmən dilib qabar oldu yemən 7000. Öldü yemən dilib, day, qabar oldu.
Sənə deyirəm ki, qan düşəcək, qan. Nə qan az? Nə qan, nə qan, nə qan? Bilmirsən nə qan? Bilmirsən sən gəlinin baş çatmır, bilmirsən sən? İstəyirsən o tirişkəni də qoysun o evdəki qızların halına, hə? O istəyirsən. Nə dedi ki, Gülşəm? Qıza nə səliyə? Az gərək desin. Bu çatmır da bunun başı. Sən yaxşı bilirsən ki, bu baş çatmır. Oo. Bana mən deyirəm sənə. Soram demək ki, arzu mənə demədi. Deyirəm və salam. O qızı da qoyacaq o birisinin halına. Onu da deyəcəm sənə. Nə yaxşı da, danışarım da. Qoy düşünər aşağı, danışarım. Onu gözləyirəm. Biri gəlib mənə kömək eləyir. Ay balam, ay səmayəm. Ay qızım, gəlin bir kömək eləyin də mənə. Elə bil ki, bunların hamı azadlar. Ay çox şükür gəldin. Neyləmək istəyir, hə bu? Gəh adam sayır, gəh adam saymır, gəh dindirir, gəh it yerinə qoymur. Bunun məqsədi nədir? Axır burada da... Burada da biyabır elədi məni. Nə danışırsan, nəsən? Kimlə danışırsan? Oğlumla kimlə danışacağım? Mən bu evdə başqa kimlə problemim var? Səmaya, bəs nə bilmişdin? Anava qoşulub gedəndə bə fikirləşmirdin ki, aramız soyuyacaq, belə olacaq. Bala gedməzdin, qalardın yanında. Harada yaşayırıq, sən də yaşayardın, hər şey düzələrdi. Yaxşı da bir səhv deyiləmişəm də, bu səhvi mənim üzümə nə qədər vuracaqsınız, siz? Qoşulub getmişəm, bir zəng eləyərdi də, bir axtarardı da. Mənim nə qədər günahım varsa, onun da o qədər günahı var. Ona dinən ağlını başına yığsın. Yığmasa gedib anama hər şeyi danışacağım. Hər gələn gedən sözünü mənə deyir. Dank, dank. Ay Gülşənin daşı düşdün sizin təpəbizə. Ona görə susuram, susuram, səsimi çıxartmıram. Dünən uşaqların qabağında susmuşam mən. Başınıza yersiniz, yeyin yemirsiniz, cəhənnəmə yiyin. Mən necə eləyim, bulağa qaytarım geçsin. Nə böyük səhv elədim, bulağa qeydiyyata salmaq. Gəl bura, gəl bura. Hanım Murad, otur bu, geç çağır onu. Murad harada olacaq? Otağında. Ya geç çağır. Niyə çağırım ki Muradı? Oturub da, neynirsiniz ki? Sözüm var. Hə, mən Muradı çağırım aşağı, otaqda qalsın boş. Siz də gəyib rahat oğurluq eləyəsiniz. Maraqlı deyə, indi nə oğurlayacaqsınız? Danışığa fikir ver, ha. Burada oğur zad yox deşdin. Sizin əlinizdən otağı yiyəsiz saxlaya bilmirik. Nədir, indi olan qalan qızıllarıma gözü düşüb sizin uşaqlarınızın? Özü yaşdıraz, danışığa fikir ver ginən. Eşitdin? Get dedim, Ərvi çağır, sözüm var. Niyə əsəbləşirsiniz ki, Zöhrə xala? Olanı deyirəm də, hamımız da bir-birinizdən əlbir olmuşsunuz. Bıyaq deyirdi, ay Zöhrə xala, zəhmət çəkmə ginən. Mən sənə üçün dərman getirərəm, mən sənə üçün onu eləyərəm. Nə oldu? Maskalanırdın? De, oğurlu planda sənə başının altından çıxdı da. Sən heç mənə gözün götürmədi də bu evdə. Elə ən çox da sən istəyirdin də mən bu evdən gedim. Heyf ki, səni tuta bilmədim də mən, heyf. Sənin də ağın olardı, başqa yerdə gizlədərdin. Sözə bax da, az, mən haradan bilim ki, mənim evimdə oğru yaşayır. Gedəcək, girəcək otağıma, çantamı qurdalayacaq, kağızlarımı oğurlayacaq. Haradan bilərdim, haradan bilərdim. Yenə deyirəm, yaxşı eləmişəm, hələ az eləmişəm. Sən bu evdən gedəsən deyə əlimdən gələni eləyəcəm. Düzdürsən, hə? Mən oğruyam. Bəs sən nə sənə? Sən də qatilsən də? Mənim balamı öldürdün sən. Hə, bəs ki də? İkinizdə də var. İkiniz də günahkarsınız. Dilinizin bəlasına düşmüşsünüz siz. Başa düşdünüz? Yox, başa düşmədim. Mən bununla bir evdə qalmayacağım. Sən Allah qal. Nəyə qalmışsan ki, məcbursan qalmağa. Oğurluğun başını bırax, dirətlə çıx get də. Al, sən kəs səsvi, kəs səsvi. Səndə də az yoxdur ya. Günahın yarısı məndədir. Mən sən o hərəkət və öpmaqları elədim. Yoxsa səni geri çoxdan tutdur edim. Allah sən bəlavə versin.
Başıma gelsin, onu mənə başa düşersin. Qalxış eləməy qız. Dil ver, qoy qarnıva. Mən bilmirəm, ürəyiniz nə istəyir eləyin. Biz bu evdən getməyəcəyik. Hətta bilirsiniz nə var? Axırda bu ev Muradla mənə qalacaq. Yox, bir. Bəli. Zöhrəli ölməyib, ha? Bildin? Sağam. Baxarıq. Baxarıq. Yaxşı. Zibilə keçmişəm nə məndə. Lazım idi mi ama? Hı? Hansın günahkar sənsin? Hələ belə cürdə mama yuva. Bəlkə bir əynində paltarım yoxdur mama. Ay, kəs səsi be. Nə hoqa çıxardırsınız, hə? Nə oyun çıxardırsınız, nə oyun açırsınız siz mənim başıma? Ərarvud ikimiz də nə səsimiz atmışsınız cəmatın evində? Dədəbizin evidir, anozun evidir. Nə hoqa çıxardırsınız burada? Mama, bir dəqiqə deyən görüm nə danışırsan sən? Nə hoqa çıxardmışıq? Nə eləmişim yenə mən? Sən heç nə eləməmsən, hə? Heç nə, bəs arvadın niyə ağlayır orada, hə? Niyə səsini atıb başına? Ay balam, arvadındır da. Niyə uzaq gəzirsən bu qızdan? Niyə üzünə baxmırsan? Niyə bir xoş söz danışmırsan? Mama, uzatma, nə deyib Səmayə sənə? Necə nə deyib? Siz ölürsüz, sən nə Gülşəndə? Zöhrə ilə məni üz-üzə qoymağa. Ölürsüz, ürəyiniz gedir. Ay mama, niyə uzadırsan? Dönən görüm nə olub da? Nə deyib bu qız sənə? Bəsdirin də Tural, bəsdirin. Uşaq deyilsiniz, siz. Nə vaxta qədər siz ayrı-ayrı otaqlarda yatacaqsınız? Nə vaxta qədər sən bu qızla soyuq olacaqsan, hə? Arvadın niyə bu sənin? Arvadın. Kağız üstündə arvadın. Süt öktün? Yox. At oldun? İndi imkan ver, mən deyim, deyim mama? Sən özün də bilirsən ki, mən o qızı sevmirəm. İstəmirəm, deyim mama o qızı? İstəmirəm. Bacıma görə qəbul eləmişəm. Qut cəhənnəm olub qalsın burada nə qədər istəyir. Yox. Mən onu qəbul eləmirəm, mama. Başa düşdüm də Tural, qəbul eləmirsən, amma bu sənin həyat yoldaşındır. Sən onu sevmirsən, o səni sevir. Yola ver də, bir tər üzünə gül də. Mən də başa düşürəm səni. Amma başqa yolumuz yoxdur. Neyniyim? Cəmaatı üzümüzə güldürməyin də, qoy qalıb da otaqda, yazıqdır. Gəldi, yalvardı, mən də qəbul elədim. Neyniyim Tural? Yazıqdır bu qız. Of. Yox, da mama, yox, yox. Mən istəmirəm, istəmirəm onu. İzzət də yılan! Utanıb ölüm yerə girməkdənsə, mənə nəsə deyir o elə! Yox, bu belə olmayacaq, mən burada qala bilmərəm, yox. Mən balım öldürdüm. Davud, götür də bu telefonu da. Götür də bu telefonu, Davud, götür! Bax, sən mənə söz vermişsin, sən mənə söz verdin. Sözünü tutmadım. Sözünü tutmadım. Amma mən öz sözüm üstündə duracam. Mən sözüm üstündə duracam. Anam olmaz, anam olmaz. Anam olmaz. Tural. Mən bana neyniyim? Arvadın qan-qan deyir. Deyir, anama deyəcəm. Davudun qulağına çatsa neyniyəcəyik, hə? Kim var? Gülşəndi. Hə, yəqin mənə zəng eləyib götürməmişəm. Sənə zəng eləyir. Hə, Gülşən. Tural, nə olar, tez gəl, tez gəl, mənə apar burada, mən burada qala bilmərəm, xayiş edirəm, gəl, mənə apar, mən burada qalsam özümü öldürəcəm. Ayan, çox darıxmışam sizin üçün. Hələ Fidan üçün burnumun ucu göynəyir. Biz də çox darıxmışıq, Fidan da səni istəyir. Mən də səni gözlədim, gəlmədin. Axı, sənə çox ehtiyacım var idi. Niyə bizi qoyub getdin? Ağlama, Ayan. Yaxşı. Mənə görə narahat olmayın. Mən yaxşıyam. Güzar xala necədir?
Tərlan, Türkan. Türkan yenə incitmir xalanı. Hamısı yaxşıdır. Tərlan da Fidanın başını qatırsa olsun. Türkan da elə həmişəki kimidir də. Bircə xalam oradadır deyə rahatam. Arxayınam. Xalam olmasa yoxsa o evi də almışdılar bizdən. Yaxşı ki, Güzar xala yanımızdadır. Düz deyirsən. Nadir əmi də elə ona görə apardı da səni. Bilirəm, Ayan, bilirəm. Göründü, mən sənin başıma nə oynatacağım. Nə oldu Tural, nə deyir Gülşən? Aba, nə oldu sənə, niyə rəngin ağardı? Tural, Tural, anam bilməsin, xahiş edirəm, anama işin demə, nə olur, anam bilməsin. Ay, babam, sənlə deyiləm, ver də telefonu. Diyan da, mama, diyan da bir dəqiqə. Mənə ver. Mama! Mənə ver! Hə, Gülşən? Qorxutma məni, de görüm, nə olub, evdə problem var. Ana... Can, ana qurban, nə olub sənə? Danış görüm, nə olub? Ağlamısan sən? Yox, niyə ağlayayım? Hər şey yaxşı, narahat olma. Yaxşı da hər şey. Gülşən, bəs Turala niyə zəng eləmsən gecə vaxtı? Ürəyim düşdü ye. Zəng eləmişəm ki... Ana, bilmək istəyirdim ki, Tural iş tapdı. Bizdə Davud hər gün səhər gedir, axşam gedir, amma iş tapa bilmir. Deyirdim, Tural tapıbsa... Davud'a da kömək eləyərdi. Yox, Gülşəm. Bu iş təhvəti deyil. Sənə nəsə olub? De, ana canı heç nə olmuyor. De, görüm. Nəsə olub səndən gizlədirsənsə, məndən incim ha. Bəsdir, de, deyirəm, axı, hər şey yaxşıdır. Gərək nəsə olsun ki, mən sizə zəng eləyim. Ana, nəsə də, Zöhrə xala çağırır mənə, sonra danışarım. Yaxşı. Yaxşı, ana qurban. Git gör, qaynanan nə deyir. Gel bura telefonu. Telefon yalırsan əlindən, ha? Bura, məndən heç nə gizlədə bilməzsin sana, heç nə. Gülşən sənə nə dedi ki, sənin rəngin qaçdı, qanın qaraldı. Mama, açın da başımdan, nə olar? Bu mənə danışqına baxa, küçüyünə. Yorulmayasan xalacan, sən niyə tək iş görürsən? Hanı sənin sevimli gəlinin niyə gəlib sənə kömək eləmir? Nə vaxt baxırsan elə xanım kimi oturub otağında, o kefindədir. Görürəm, sənin də kefin yerindədir, sataşmaq adam axtarırsan. Gəlinin birisən, sən elədin, qaldı o. Mənə heç kim lazım deyil, özüm öz işimi görürəm, bircə siz həngamə çıxartmayın. Nə tez tutdun gəlinimin tərəfini? Belə də ki, xala, mən bu evdə az əziyyət çəkməmişəm, indi onun növbəsidir. Bütün günü oturur evdə, otağında, bayquş kimi. Ya da ki, telefonla danışacaq. Bayaq yenə telefonla danışırdı. Bizə deyəsən, Güzarla danışırdı. Dəqiq Güzar idi danışdığı, nə danışırdı? Eşitdi, nəsə danışdı. Amma bax, məndən eşitmiş onu da xala, yaxşı. Belə başa düşdüm ki, ev söhbəti eləyirdilər. Deyəsən, evi xalasının adına keçirtmək istəyir. Bu da sən, deyə sakit gəlinin, gördün? Saman altından su yerdən. Mən yazığın elə adı çıxıb. Qələt eləyir, o da, o ilan xalası da. Öz başınadır, evi kiməsə versin. Biz ölmüşük, evi keçirik xalasının adına. Mən onu bu evi elə-belə gətirməmişəm. Boş yerə cəmatın qınağını götürməmişəm. Göstərərəm ona. Xaldən bu sifətini. Nə bilim, valla xala. Dedim, yəni biləsən də, nə qədər gec deyil. Yaxşı, hayasız. Göstərərəm mən ona gününü. Tərbiyəsiz. Ayqız, sən mənə baş sal görüm, nə olub orada, nə eləyib Davud? Davud heç nə eləmir. İş sonrasındadır ki, Davud heç nə eləmir. Mən də bundan bir evi yaxşaya bilmirəm, nə olar, xahiş edirəm, gəl mənə apar. Ayqız, onlar kimdir? Mən başa düşə bilmirəm. Mənə bir açıq danış görüm, onlar kimdir?
Neyi başa düşmürsən? O yılan mənim. Qala bilmirəm, mən burada yaşaya bilmirəm. Tural, nə olur, xayiş edirəm, gəl apar, bezmişəm, nəfəs ala bilmirəm. Boğuluram, nə olur. Yaxşı da Gülşən, yaxşı, ağlama bir dənə, ağlama. Mən indi 5-10 dəqiqə oradayım, yaxşı? Özvə gəl. Bir dəqiq gözdən, Nurhanə qurbanam, niyə belə edirsən? Oktay! Niyə belə edirsən axı? Sən ki, bilirsən mən sənə necə sevirəm. Sən bilirsən mən necə arzusunda olmuşam, belə gəlim hər dəfə mənə qapıda sən qarşılayasan. Niyə belə edirsən axı? Az! Öz başınasan sən! Başımızın üstündə nə iş görürsən Az? Evi xalanın adına keçirmək istəyirsən, qudurmuşsan sən, başımızın üstündə iş görürsən. Səni evimə gətirdim, gəlin elədim, adımı təmizə çıxartdım. Budur sənin sağ olun. Bu nə hərəkətdir, ay qız, bu nə hərəkətdir. Sən bizi fikirləşmirsən, heç utanmırsan. Ərvi fikirləş də, utanmırsan, ərvi fikirləşərdin də. Mama, bir dəqiqə deyən. Nə oldu bə, sən niyə qışqırırsan qızın üstünə? Görmürsən, necə qorxur? Cəhənnəmə qorxsun. Sənin arvadın başımızın üstündən iş görür. Evi xalasının adına keçirir. Sənə dedim ki, get, arvadınla danış, evi adıva keçir. Mama, hələ vaxtı deyil. Mama, xalasının evi yoxdur. De, xalası sənə qabağa düşdü. Yat, yat fil qulağında, xalası qabağa düşdü. Kimdir görürsən gələn? Bu qızı ölümə göndər, gəlməsin. Kimdir gələn? Açar bir də. Tural, sən hoş gəlmirsən. Səmaya da gəlib. Yox, Səmaya gəlməyib. Gülşəni aparmağa gəlib, heç mən də başa düşmədim. Nəyə görə aparır Gülşəni bu? Gülşəni şaparsın. Gülşəni yəsə ölüb bir, hə? Nə şaparsın Gülşəni? Elə mən də onu soruşmaq istəyirəm də. Nəyəmsiz Gülşəni? Zəng gəlib mənə deyir ki, gəl mənə apar. Nə onu çıxartıb gənə qız? Nə bilim, sən gəlin baş çatır ki, bəyə. O mənə deməyib, amma mən bilirəm ki, Davudun əli var bu işdə. Davud evdədir. Sənə yalan borcumuz var. Dedim, sənə yoxdur da Davud evdədə. Bəs nə olur? Hə? Nə olub, nə problem var? Niyə o qız ağlayırdı o qədər? A, sən gəlin dedik bunlara. Az gec-gecədir də sənə gəlini baş çatmır ki onun. Vaxtında gəlmişsən. Tez apar mənim. Gəl, gəl. Sən ara gedirsən, az. Dalınca adam zat çağırdırırsan. Bu nə deməkdir? Mən sənə dedim. Dedim göndərin onu. Göndərməlisən. İndi mən gedirəm. Otelisən sən. Sənin yiyən zadın yoxdur, bəyəm, ərin yoxdur. Bıraq görəm. Get çın qandalayacaq. Qalx, qalx yuxarı. Mən bu evdə qalmayacağım. Siz mənim vəziyyətimi, halımı gördünüz, heç nə eləmədiniz. Yoruldum, yoruldum sizin bu layiqiyyət münasibətinizdən. Otelisən, az sən. Davud müsə öldürər səni. Azı çəkdiklərimiz, biz səndən də çəkik. Ay, sizinlə dərdiniz təkcə budur, hə? Məni düşünən də yoxdur, Gülşən halını düşünən də yoxdur. Nə deyəcəksin? Getdi, söhbəti yoxdur. Davud gələ, arvadı ondan icazə alar. İcazə verər, götür apar qızı. Bəs salam, başqa yolu yoxdur buna. Davud, güya Davud məni düşünür. Az əzindən qorxmursan sən. Qorxmur da. Davud məni düşünür. Bayaqda zəng edirəm, telefonu açmır. Sonra telefonu söndürdü. Mən ona demişdim. Demişdim ki, o ifritdə bu evdə qalsın, mən qalmayacağım. Neynədir? Heç nə eləmədi. Yola verdi məni. Heç biri biz mənim sözümü ciddiyə almadınız. Çünki sən danışığın tərin bilmirsən. Yumursan gözünü, açırsan ağzını. Ərdək istənir, əsəbləşir, dıq-dıqdan qaçır. Nəysə, sizinlə mübahisə eləmək mənasızdır. Mən bir dəqiqə belə bu evdə qalmayacağım. Oğuz, görüşmənin işi deyil. Az yiyəsizsən sən. Hə? Xoşun gəlir, cəmaat sənin dalınca sürünsün. Ana öyrədib də, ana məktəbi. Bir dəqiqə deyən, ona danışdı, danışsan, hə? Birincisi, Gülşənin qardaşı var. Əgər o buradan getmək istəyirsə, deməli, gedəcək. Onun əri var. Əgər əri icazə verirsə, gedəcək. Sən alın, qoy çıxsın, getsin. Xatası balası bizdən uzaq olsun. Az baş ağrısını mən çəkəcəyəm axı. Sənin evi kimə? Qalxın, otur yerində, dedim. Yaxşı, onu çağırın Davudu. Çağırın, gəlsin, hər şey üzülə deyin. Çağır,
Çağır Davud'u, qan su yerine axsın. Evi dağıtsın başımıza. Dağıtsın. Elə nə olduysa hər şey bu evə görə oldu da. Gülşən, sakitləş. Gedirik buradan. Görsən? Görsən bunları? Az qoy çıxsın, geçsin, cəhənnəmə də sənin ağzını boş satmır bunu, görmürsən? Bax, mən Davuda nə deyəcəm, nə deyəcəm Davuda? Mən də cavab verəcəm Davuda. Gö, Davud bilmir ki, arvadı gişdi. Yoxsa sən Bilal'a arxayın olub belə ürəklənmirsən, hə? Yoxsa Gülzar Bilal'dan ürəklənib sənin başında olur, hə? Xeyr, Nadir ölməyib hələ, ev sənə qalsın, sənin xalava qalsın. Nə evi, nə xalam? Halide xala, nə danışırsınız, bilmirəm, mən? Az yaxşı, öz varsiyə qoyma. Qəşəng bilirsən nə deyirəm. Qabağındakı uşaq döv. Səni gətirdiyi ağ günə çıxartdıq. Pis elədi, adın çıxmışdı. Qalmış nevin bir küncündə. Aldıq gətirdi səni, gəlin elədi. Pis elədik. Ay, mamı, bəsdir də. Ona söz nə deyirsən qıza? Görmürsən, heç nədən xəbəri yoxdur. Sən bəlkə nə isə səhv başa düşmüsən. Sən də azmalı ala bunu. O da olmayan yerdən tüslü çıxmaz. Mən bunu nə desən gözləyirəm, lətafətin qızıdır. Bunun artıq olmayacaq ki. Elə bilirsən ki, səndən ötürü ürəyimiz gedirdi. Bilmirsən, səni bu evə niyə gətirmişik? Qalmış nevin bir küncündə, qayıdıb oturacaqdın ananın xarabasında. Gətirdiyi, adımı təmizlədiyi, oğluma gəlin elədim. Bu da sənin sağ olundu mənə. Bilirdim elə. Bilirdim ki, məni evə görə gətirmişsiniz bura. Güya mən gəlmək istəyirdim. Kaş-kaş gətirməzdiniz məni. O bir evə görə mən bütün həyatımı cəhənnəmə çevirdiniz, siz. Həyatımı məhv elədiniz. Mama, sən niyə belə eləyirsən, eh? Bax, niyə belə eləyirsən, bax, səndən soruşuram. Sən bilmirsən, mən Nuranəni necə sevirəm. Nuranə, sən mamanın dediklərinə fikir vermə. Nə deyir, əsəbindən deyir. Mən neynəmişəmsə, səni sevdiyim üçün eləmişəm. Düz deyirsən, sən sevirsən. Elə başımıza nə gəlir, sənin ucbatından gəlir. Qalmışıq lətafətin yetimçilərin əlində. Sənin sevdiyin qızın sənə qoyduğu hörmətə bax. Gördün? Nadir bilsə qiyamət olacaq. İndi Nadir gəlsə, sən onun qabanda belə dil-dil ötərsən. Qoy gəlsin. Yox, yox, yox. Mən bu qızdan çox narahat qaldım. Səsi də xoşuma gəlmədi. Bir zəng edim görüm, neynir? Gülşən, sən burada nə gəzirsən? Başa düşmədimi? Davudla dalaşmısan? Hə? Abilam, lalsan, dillən də nə olub? Mən o evə qayıtmayacağım. Necə yəni qayıtmayacağım? Başın xarabdır sənin. Əlimin xəbəri var buradasan. Bilmirəm. Sən o xasiyyətini bilmirsən, sən niyə gəlmirsən bu evə? Mənə bax. Kişi, sən gedib gətirmisən, hə? Həm, mən gətirmişim. Gülşən orada qalmaq istəmirdi, mən də getdim ya. Necə yəni qalmaq istəmirdi? Öz başınasınız siz, hə? Özünüzdən hoqqa çıxardırsınız, ona görə xısın-xısın telefonda danışırdınız, hə? Gör, mənim başımı aldadırsan. Yox, yox, bir dəqiqə də qoymaram bu evdə qalsın. Götür, necə gətirmisən, apar, qoy evinə. Tez. Amma nə danışsan, sən? Bazımı evdən qoyursan məni? Tural, mənim əsəblərimlə oynamayın. Necə gətirmişsən qızı, apar, qoy evinə. Eşitdin məni, bir dəqiqədə burada qoymaram qalsın. Əgər mən o evə qayıtsam, bir-iki üzüm öldürəcəm.